Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Səhər yuxudan durarkən ediləcək duanı anlayaq və əzbərləyək. Yuxu bizə Allah Təala tərəfindən verilmiş bir rəhmətdir. Səhər gözlərimizi açıb günə davam etməmiz belə Allah Təaladan bir hədiyyədir. Bəs bunun qarşılığında biz nə etməliyik? Yatarkən edilən dua kimi, hər səhər yuxudan oyanarkən də ediləcək dua vardır. Bu dua ilə biz Allaha təşəkkür etməliyik. Gəlin duanın mənasına hissə-hissə baxaq. Elhamdülillahilləzi əhiyyənə. Elhamdü, bütün həmd və şükürlər deməkdir. Lillah, Allahadır, Allah üçündür. Elləzi, o ki. Əhiyyənə isə iki sözdən ibarətdir. Əhiyyə, həyat verən, nə, bizə. Əhiyyənə, bizə həyat verən. Bə'də mə əmətənə. Daha sonra bizə. Və ileyhin nüşur. Bə'də, sonra deməkdir. Mə, o, bə'də mə, ondan sonra. Əmətənə iki sözdən ibarətdir. Əmətə, ölüm verən deməkdir. Nə isə biz deməkdir. Əmətənə, bizə ölüm verən. Çünki yuxu da bir növ kiçik ölümdür. Və ileyhi sözündə və, eləcə və deməkdir. İleyhi, ona deməkdir. Və ileyhi, və ona. Ən nuşur, nuşur qayıdış deməkdir. Yuxudan ayılarkən Allaha həmd etmək önəmlidir. Çünki gecə ərzində bir çox insan yuxudan ayıla da bilmir və həyatı sona çatır. Siz isə sağlam halda yeni günə oyanmış olursunuz. Sizcə buna görə şükür etmək gərəkməzmi? Yaxşı bir gecə yuxusundan sonra biz Allaha təşəkkür etməliyik. Çünki O, bizə daha bir günü yaşamağa, ahirətimiz üçün çalışmağa, sevdiklərimizin yanında olmağa imkan verdi. Ona həmd olsun. Allah bizə elə bir bədən bəxş etmişdir ki, biz yatarkən belə o fəaliyyətdədir. Beynimiz biz yatdıqda belə öz işini davam etdirir. Yataqdaykən sağa və sola dönməmizi təmin edən məhz yatmayan beynimizdir. Əks halda iflic olma təhlükəsi vardır. Günümüzün bərəkətinin, rahatlığının, xoşbəxtliyinin sirri günə başlayarkən Allahı yada salmaqda, dua etməkdə gizlidir. O zaman qəlbimiz sevgi ilə dolacaq. Çünki qəlblər yalnız Allahı yad etməklə rahatlıq tapır. Bu sayədə gününüz daha çox bərəkətli olacaq inşallah. Və ileyhin nüşur və qayıdışımız da onadır. Yuxudan ayıldıqdan sonra biz günlük rutinimizə davam edirik. Amma bir gün öləcəyimizi çox zaman unuduruq. Bir gün öləcəyik və Allaha qayıdacağıq. Bunu unutmamalıyıq. Və ileyhin nüşur, biz həmçinin bu sözləri, yəni Allaha qovuşmağı da şövqlə deməliyik. Çünki Allah Rasulu sallallahu aleyhi və səlləm demişdir, hər kim Allahla görüşməyi arzulayarsa, Allah da onunla görüşməyi arzulayar. Ey Allahım, bizə gözəl və salih əməllər etməyi müvəffəq et ki, hesab günü sənin rəhmətinlə uğur qazananlardan olaq. Gündəlik dua və zikirlərin mənalarını öyrənmək üçün bəyini kanalına abunə olmağı unutmayın. Növbəti dua və zikirlərdə görüşənə dək və səlamu aleykum.